Bu isə polkovnik Heydər Əliyevin şəxsən iştirak elədiyi əməliyyat tədbirindən real foto. Əməliyyat çəkilişinin kompozisiyasına diqqət edin. Müşahidə divar saatına quraşdırılmış xüsusi texnika ilə aparılıb. Otaqda mebellərin düzülüşü. Əməliyyat rəhbəri polkovnik Əliyevin üzünün aydın görünməsi üçün stolun güzgülü komod tərəfinə yaxın əyləşməsi təsadüfi deyil. Özünüzü bu vəziyyətdən xilas etməyinizin yolu bizim üçün faydalı ola biləcəyinizin sübutu ola bilər. Amma siz mənə dəqiq deməlisiniz ki, mən sizə nədə və necə kömək eləyə bilərəm. Beləliklə, V. Müller yazılı şəkildə təhlükəsizlik orqanları ilə əməkdaşlıq etməyə və imkanları daxilində bütün tapşırıqları yerinə yetirməyə hazır olduğunu